başla. Beyi Gözel Bey, ay Gözel Bey, həmişə ürəklərdə olasan, Allah Teala səni xoşbəxt eləsin. Təkcə səni yox, ömür gün yoldaşınla bərabər Allah sizi xoşbəxt eləsin. Oğullu qızlı olasınız. Gün o gün olsun ki, bugün bu məclisdə toplaşan bütün qonaqlarımız, qohumlarımız ardıcı olaraq sizin bugünkü, bax bu gündən başla bütün həyatınızı sonuna qədər xeyirlərinizdə inşallah iştirak eləsin. Atası olanlar qədrini bilir, yaman ağır imiş atasız dünya. Atası olanlar qədrini bilir, yaman ağır imiş atasız dünya. Ona səcdə qılıb ona baş əymək, ay əskərəm, yaman ağır imiş atasız dünya. Atamın məzarı mən özüm qazdım. Atamın məzarı mən özüm qazdım. Dərdinə yordan çarəyə axtardım. Deyirəm sənin də dərmanın gəzib tapardım. Bilsəydim dünyanın harasındadır. Bilsəydim dünyanın harasındadır. Əziyəm atasızlar, qan ağlar, ey dostlar atasızlar. Əziyəm atasızlar, qan ağlar atasızlar. Deyirəm xudadan arzum bu dünyan, xudadan arzum bu dünyan. Belə kimsənin ay elmədin, olmasın ya. Baxsız atasız anansız yeri ayama. Ay zaman.